Ukrayna süqut etsə, Avropa süqut edəcək. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski Tbilisi'də daxil olmaqla Avropanın 7 şəhərinə müraciətində deyib. Dövlət başçısının müraciəti Gürcüstan Parlamentinin binası qarşısında quraşdırılmış monitorlarda telekörpü vasitəsilə yayımlanıb. Müraciəti qanunverici orqanın binası qarşısında keçirilən Ukraynaya kütləvi dəstək aksiyasının iştirakçıları alqışlarla qarşılayıblar. Zelenski 3 dəqiqəlik çıxışının ilk dəqiqəsini Ukraynanın müdafiəsi uğrunda həlak olanların, ikinci dəqiqəsini isə ölən mülki şəxslərin xatirəsinin sükutla yad edilməsinə həsr edib. Prezident Avropanı səssiz qalmamağa, Ukraynaya dəstəyə çağırıb. Stat: Gözlərinizi yummayın. Gəlin və mübarizəmizə bacardığınız qədər dəstək olun. Əminəm ki, Ukrayna qələbə qazanacaq. Bu qələbə bütün demokratik dünyanın, bizim azadlığımızın, işığın zülmət üzərində zəfər olacaq. Vilnius, Frankfurt, Tbilisi, Bratislava, Praga, Lyon, Paris, bugün siz hamınız Ukraynalısınız. Statının sonu. Qeyd edək ki, telekörpünün Gürcüstandakı tərəfdaşı kimi müxalif formula telekanalı çıxış edib.